Üstattan qeydlər 66. İmam Əli ibn Hüseynin Haqlar Risaləsinin izahında Qarının haqları yaxud qarınla bağlı vəzifələrimiz İşləyən, böyüyən, hərəkət eləyən hər bir varlığın özünə məxsus qidalanma tərzi var və özünə məxsus qidası var. İnsandan başqa digər varlıqlar öz yaradılışlarına uyğun şəkildə qidalanırlar. Allah Taala onların daxilində, onların beynində bu sxemi yerləşdirib. Hər bir varlıq, istər bitkilər olsun, istər heyvanlar olsun, özlərinə məxsus qidanı əldə edirlər. Deyək ki, bitkilər, ağaçlar, torpaqdan, sudan qidalanırlar. Heyvanların özünə məxsus qidaları var. Heç bir heyvan özünə məxsus olan qidayla qidalanmır. İnsandan başqa. Təəssüf ki, insan ağıl və şüurlu seçim ixtiyarına malik olan insan olmasından su istifadə edir. Özünə zərərli olan, hətta özünün məhvinə gətirib çıxaran qidalardan istifadə edir. Demək, zərərli qidalardan istifadə eləmək olmaz. Zərərli qidaların içində Ən birinci yerdə gələnlər kimyəvi qidalardan və kimyəvi qatqılar olan yeməklərdən istifadə etməməkdir. Bacardıqca təbii qidalardan, təbiətə və torpağa ən yaxın olan qidalardan istifadə eləməkdir. Bu vasitələr torpaqdan uzaqlaşma məsafəsi nə qədər az olsa, bir o qədər xeyirlidir. Və hər bir fəslin meyvəsini Həmin fəsildə yemək insanın sağlamlığına səbəb olur. Onu sağlayıb digər fəsillərdə yemək isə insanın səhhətinə zərərlidir. Həkimlər deyirlər ki, insanın qidaları içərisində yeganə kimyəvi qida duzdur. Qalan bütün şeylər insanın, bütün kimyəvi şeylər insanın səhhəti üçün zərərlidir. İnsan bacardıqsa təbiətə yaxın olan qidalardan, meyvələrdən və bitkilərdən, göyərtilərdən istifadə eləməlidir. Doğrudur, ət yeməyi insanın fiziki, xüsusən də fiziki işlə məşğul olan insanların güclənməsinə səbəb olur. Ancaq nəzərə saxlamaq lazımdır ki, ətin çox yeyilməsi də xəstəliklərə səbəb olur. Həzrət Əli buyurur ki, qarınlarınızı heyvan qəbristanlığına çevirməyin. Çox ət yemək insanın bədəninin tez qozalmasına səbəb olur. Və yadda saxlamaq lazımdır ki, Müəyyən qidalar var ki, tək baxtalı bitkilər əti əvəz eləyir. Ətdə olan vitaminlər onlarda da var. İnsan bunlar haqqında məlumatlanmalıdır. Yeməyin vaxtlarla bağlı bir məsələni qeyd eləmək istəyərdik. O da budur ki, yemək gündə neçə dəfə və hansı vaxtlarda yeyilməlidir. Həkimlər tövsiyə edirlər ki, təbabət eləminə məşğulanlar tövsiyə edirlər ki, günün əvvəlində yemək yeyilməlidir. Bacardıqca səhər tezdən, hətta lap tezdən, yəni saat Misal üçün, 6-da, 7-də səhər yeməyi yeyilməlidir və insanın əsas fəaliyyəti, fiziki fəaliyyəti, iş imkanları demək olar ki, səhərdən günorta kimidir. Sonradan yavaş-yavaş bədən yorulmağa, gücsüzləşməyə başlayır və bədənin yeməyi olan tələbatı azalır. Buna görə deyirlər ki, səhər yeməklərində çalışın ki, güclü yeməklərdən istifadə eləyəsiniz, vitaminli yeməklərdən istifadə eləyəsiniz. Təəssüf ki, zamanımızda dəb olub. Səhər yemələrində şirin çaydan istifadə edirlər və onu nəzərə almaq lazımdır ki, şəkər tozu kimyəvi olduğuna görə, şəkər çoğundurundan hazırlanma, şəkər qamışı və şəkər çoğundurundan hazırlanmadığına görə, məhz kimyəvi maddə olduğuna görə insan səhhəti üçün çox zərərlidir. Bir çox insanlar səhər zərərli olan dəmli çaylardan və onun içinə əlavə olunan kimyəvi şəkər tozundan istifadə edirlər ki, Bu da insan sağlamına zərərlidir və əlavə olaraq mağazadan aldıqları kimyəvi qatqılı olan kərələrdən istifadə edirlər və bundan əlavə olaraq kimyəvi qatqılar olan və içində kəpəyi olmayan, insan səhhəti üçün heç bir faydası olmayan çörəklərdən istifadə edirlər. İndi siz deyin, belə bir yeməklə insan gününü necə keçirə bilər, belə bir yeməklə insan bədəni necə qidalana bilər, necə uzun ömürlü qala bilər? Buğdanın kəpəyi, yəni qabığı
İnsan səhhəti üçün çox faydalıdır. Təəssüf ki, onu ayırırlar, heyvanlara verirlər və insanlar isə mənasız yerə ağ çörəkdən istifadə eləməyə üstünlük verirlər. Halbuki insanın şəkərinin yüksəlməyinə səbəb olur. Un, məhz, kəpəklə qatışdırıldıqda insan üçün faydalı ola bilər. Və imkan həddində xəmri azıtmaq üçün kimyəvi qatqılardan istifadə edilməməlidir. Hazırda internetdə, YouTube'da təbii mayanın, ac xəmirənin hazırlanması üsulları göstərilib ki, onlardan istifadə eləməklə təmiz və sağlam qidanı əldə eləmək olar. Kimyəvi qatqıları olan uzun müddət sağlanması üçün kimyəvi qatqılardan istifadə olunan qatıq və süd zərərlidir. Təbii şəkildə böyüdülməyən kimyəvi maddələrlə böyüdülən broiler toyuqları, yumurtaları insan səhhəti üçün zərərlidir. Təbiblər deyirlər ki, əsas insan yeməyində səhər yeməkdir. Günorta yeməyinə ciddi ehtiyac yoxdur. Yüngülvari nələrləsə keçinmək olar. Əsas yemək səhər və axşam yeməkdir. Axşam isə yatmağa yaxın yox, gecənin əvvəlində, qaranlıq düşərkən, gecənin əvvəlində, əvvəl saatlarında yemək yeyilməlidir. Gecə gec saatlarında yeyilən yeməklər isə insan səhhəti üçün zərərlidir. Atalarımız necə də düzgün deyiblər ki, səhər bərkid, yəni səhər yeməyini yaxşı ye. Yaxşı yemək əlbəttə çox yemək mənasında deyil. Səhər bərkid, günorta ləngid, yəni günorta yeməni bacardığınız gecikdir, axşama doğru çək, günorta ləngid, axşam isə tərkid. Atalarımız belə buyurublar, axşam, yəni qaranlıq düşəndən sonra gec saatlarında yemək yeməyin. Əlbəttə, yaşlı adamlarla bağlı müəyyən bir istisna var ki, tövsiyə olunur ki, yaşlı adamlar tam boş mədənə yatmasına, yatmazdan qabaq azacıq da olsa nəsə yesinlər. Yağlardan istifadə edəndə əsasən duru yağlardan, yəni təbii zeytun yağından, hansı ki, kimyəvi qatqıları yoxdur və iyili olsun, zeytun yağından, küncüt yağından istifadə eləmək olar. Eyni zamanda təbii kənd yerlərinə gətirilmiş, insan dəqiq bilsin ki, bu mağazin yağı deyil, xaricdən gəlməyib, kimyəvi qatqıları yoxdur. Bu yağlardan, kərə yağlarından istifadə eləmək, təbii inək yağından, eyni zamanda quyruq yağından da istifadə eləmək olar. Mağazalarda satılan günəbaxan və qarğıdal yağlar isə əslində nə günəbaxan yağıdır, nə də qarğıdal yağı. Bacardıqca şəkər tozlarından hazırlanmış mürəbbələrdən və kompotlardan istifadə eləməyin. Təbii şəkər ehtiyaclarınızı bal, xurma, əncir, alma və s. bu kimi meyvə qurularından istifadə eləməklə ödəyə bilərsiniz. Təbii meyvələrdən və qidalardan istifadə eləmək üçün bacardığınız qədər çalışın, kənd və rayon yerlərindən hər hansı bir şəkildə əlaqəniz olsun. Özünüzü və ailənizi bacardıqca təbii qidalarla qidalanmağa adətlətdirin. Evlərimizdə daim çalışmalıyıq ki, süfrələrimizdə şokolad və konfet əvəzinə xurma olsun, bal olsun, bu cür təbii şirniyyatlardan istifadə edək, öz sağlamlığımızın qeydinə qalaq. Allah təala Quran-ı Kərimdə buyurur ki, فَلْيَنْزُرِ الْاِنْسَانُ اِلَى طَعَامِهِ İnsan öz yediyinə baxsın, öz yediyinə nəzər salsın. Yəni, insan görsün, nə yiyir, nədən istifadə edir, bu onun sağlamlığına xidmət edirmi? Və təbii ki, sağlam bədəndə də sağlam ruh olur. Sağlam bədənə malik olan insanın da sağlam ruhiyyəsi, psixologiyası olur. Cismən əzgin, xəstə olan insan, yorğun və üzgün olan insanın psixologiyası necə salamat ola bilər? Bu insan amansız həyat çətinliklərinə qarşı necə mübarizə apara bilər? Ticarət mafiyaları daha çox qazanc əldə eləmək üçün özlərinin alçaq heyvanı məqsədlərini əldə eləmək üçün insanlara zərərli qidala verirlər. Günbəgündə bu şeylər çoxalır. Buna görə də özümüzə gəlmək və ayılmaq vaxtıdır. Nə etməli sualını verəndə isə təbii ki, insan bunun arxasınca axtarışa çıxacaq.
sağlam qidalanmanın yollarını öyrənəcək. Bizim bu zəmində tövsiyə elədiyimiz ədəbiyyat nə ola bilər? 100 sümbül kiçik kitabları seriyasından belə bir kitab var. Sağlam həyat üçün həyəcan siqnalı. Bu materiali oxumağı tövsiyə edirik.